Yerli sakinlərin Suqovşan adlandırdığı bu ərazidə 4 çay birləşir və onların cəmi olaraq bu ərazilər Əlican Çay Vadisi adlanır. Yaxın gələcəkdə ölkəmizin ən iri su anbarlarından biri bu vadinin qarşısında inşa olunacaq. Su anbarının ümumi tutumu 108, faydalı həcmi isə 100 milyon kubmetr olacaq. Əlican Çay su anbarı vasitəsilə Şəki rayonunun 13 inzibati ərazisində 32,6 min hektar sahənin həm suvarılması, həm də içməli su təminatının yaxşılaşdırılması nəzərdə tutulur. Çay Qovşan ərazisində tikilən su anbarın ən böyük əhəmiyyəti ondan ibarət olacaqdır ki, bu ərazilərdə olan subarsan quyularımızda, hansı ki, bugünkü gündə çox bir hissəsi, çox qismi qurumuş haldadır. Nasos və aqregatlar orada işləməsinə baxmayaraq, lazımi qaydada su çıxartmaq mümkün deyil. Ərazilər quruyub gedir. Bu, o suların bollaşmasına, qurum sularının artmasına səbəb olacaqdır. Eyni zamanda planlaşmada deyilənlərə görə həmin ərazilərdə, yaxın kəndlərdə 16 kənd Oğuz rayonu ərazisində su ilə təmin olunacaqdır. Suvarma suyu ilə, eyni zamanda içməli suyu ilə. Layihənin digər üstünlüyü isə ötən il dekabr ayında Əlican Çay su anbarının tikintisinə başlanılmışdır. Həcmi 108 milyon kubmetr olan su anbarı Şəki və Oğuz rayonlarının əkin sahələrinin suvarılmasına xidmət edəcəkdir. Həmçinin Şəki rayonunun 12 kəndi və Oğuz rayonunun isə 16 kəndin içməli su tələbatını həyata keçirəcəkdir. Dayanıqlı su mənbələrinin yaradılması bu regionda intensiv kənd təsərrüfatının formalaşmasına, eləcə də burada yaşayan əhalinin məşğulluq və gəlirli səviyyəsinin yüksəlməsinə öz töhfəsini verəcəkdir. Hazırda ərazidə texniki təchizatın təmin olunması və tikinti işlərinə başlamaq üçün hazırlıq prosesi həyata keçirilir. Su anbarının inşası illərlə susuz qalan min hektarlarla ərazilərin suvarılmasına, əhalinin su təminatının yaxşılaşmasına töhfə verməklə yanaşı, yanğınlar baş verərkən onların qarşısının alınmasında mühüm rol oynayacaq.